Son günlər, əslindəyə uyğun olaraq siz sosial şəbəkədə yenə də çalışırsınız ki, belə xoş əhvallı statuslar yazasınız. Bir çox məqamlarda, yəni doğrudurmu sizcə? Bax, bu indiki məqamda belə bir mövqe. Çox sağ olun, təşəkkür edirəm. Deməli, fikrimizi ifadə edə bilərikmi? Əvəz etdə fikir özü olsun ki, zoru ifadə etməyə çalışasan. E, Bəzən fikirlə tam yetkin şəkildə olmur, onu ifadə etməyədir adam çətinlik çəkir. Belə olan halda, təbii ki, bu e, insanın təhsilinə, dünya görüşünə, müşahidələrinə söykənib fikrini ifadə etmək istəyirsən, çatdıra bilməyən halda da, təbii ki, bu fikrin tam şəkildə beynində oturmamasına gəliş gəlir. Son vaxtlar e, Ümumiyyətlə mən əhval-ruhiyyə baxımından pozitivə çöklənmiş adamam və istənilən vəziyyətdən çıxış yolu kimi ə, pessimistə qapılmaq yox. Yumora daha çox üstünlük verib. Məsələ yumoristik, biraz da qabiliyyətimcə satirik yanaşı vəziyyətdən çıxmağın yolu daha doğru düzgün hesab edirəm. Ümumiyyətlə ə, fikrimizi ifadə edə bilirik. Bu o qədər geniş məfhumdur ki, bunu ə, bəzi hallarda biz fikrimizi ifadə edə bilmirik. Niyə edə bilmirik? çünki ictimai qınaqdan qorxuruq. Tutaq ki, istənilən məsələyə, tutaq ki, dini zəmində yanaşmaq istəsək, oradan bir baskı olar deyə düşünürük. Və ya hətta əksinə, ümumiyyətlə mental dəyərlər baxımından, hansısa fikri deyəndə mental dəyərlərdən gələn baskılardan, ictimai qınaqdan çəkinirik. Amma belə götürəndə təbii ki, bu gün texnologiya yeniliklərindən irəli gələn, indi mən təsəvvür edim bir anlıq ki, bu ictimai qınaq olmasaydı və ya uxta bu təzyiq olmasaydı, gönülsə biri nələr yazardı ə, statusda? Eləmi? Ümumiyyətlə insan bir çərçivədə olmalıdır. Hətta deyirlər ki, doğrunu da hər vaxt hər yerdə demək doğru deyil. O lazım olanı demək, lazım olan doğruyu demək daha düzgündür. Amma belə baxanda bu elmi texnoloji yeniliklərdən irəli gələn bu texniki vasitələr, vasitələrin vasitələrin yoluyuram. Yəni kifayət qədər imkan var ki, insan öz fikrini ifadə etsin. Məsələn, Facebook-da, Twitter-də, Instagram-da, başqa WhatsApp-ın özündə insan konkret öz fikrini ifadə edib məşhura da bilər, eyni zamanda pul da qazana bilər və fikrini də ifadə edə bilər. Albatta, yaxşıdir, əsas odur ki, fikir olsun, ifadə etmək bəlkə də yollarını tapmaq olar. Bu dövrü daha həssas bir dönəmə daxil olur. Psixologiyanın ən belə zərf yerlərinə belə toxunur insanın və insan mən açıq deyim ki, bir çox hallarda e, nəsə bir şey eşitmək istəyir. Hətta ya, yalan da olsa onu eşitmək istəyir ki, öz özünə təskinlik versin. Bax bu məqamda biz təskinlik vermək gücündə olmalıyıq, vermək qabiliyyətində olmalıyıq. Nə dərəcədə buna hazırıq? Buyurun. Deməli, əlimdə belə imkan var ikən Rəvan Mərmədə təşəkkürümü bildirim ünvanıma dediyi xox sözlərə görə. Ə, bilirsiniz, mən sosial şəbəkələrdə də, televiziyanın özündə də bu qədər operativ şəkildə ə, müsbət tərəfdən işə yanaşılmasını, bəlkə də bu son illərdə indi şahid oldum ki, yəni bu qədər tədbirli, bu qədər, bu qədər operativ şəkildə bu məsələnin üstünə gedilir. Məsələn, müsbət ə, rəylər, müsbət kommentlər mən çox gördüm. Eyni zamanda video halında Azərbaycan polisinin davranışı, məsələn, yaşlı insanlar üüb onlarla nə qədər yüksək intellektlə, axlaqla davranırlar. Yəni müsbət tərəflər də çoxdur. Bilirsiniz, 70 il təbliğat kommunist partiyasını yaşatdı. Təbii ki, o mənfi çəllərlər də olmalıdır. Kürşəxan da qeyd elədi. Məncə bu təbliğatda istənilən müstəvidə üstələməliyik. Hı? Necə? Deyim, yəni mən mən qənaətə yaxşı hesab edirəm yeri gəlmişcə. Yəni istə o televizorda gedən verilişlər, baxımından təbliğat baxımından Facebookun özündə o, bu tədbirin e, təbliğatı baxımından yəni müsbət çalarlar olduqca çoxdur. Mən bizə gəlirlərəm. E, buyurun. Mən başqa bir şey demək istəyirəm. Tutaq ki, gün ərzində bu qədər mənfi fikir, mənfi rəy aldıq. Biz, bazamız doldu. Neyəc yaxınlarımıza, bizi tanıyanlara necə ə bir başqa əhval bəxş eləyə bilərik. Hansı alternativ fikir gəlir beyninizə? Buyurun. Məndə evdə uşaqlar yaş həddi böyüdü, yəni hər biri nə baş verdiyini fərqindədildilər. Mən onlara əsas xətt olaraq onu göstərirəm ki, yəni ölkədə əsas əsas inam nöqtəsi rəsmi məlumatlardadır. Yəni yaxınlarıma, ətrafıma, iş yerimdə eyni zamanda təbii ki iş yoxdur, amma müəyyən əlaqələrlə, təxmini əlaqələrlə rəsmi rəsmi məlumat, yəni əsas sahədir. əsas götürülür. Bəli, əsas götürülür. Hı -hı. Amma bir